Hər kəsə salam qızlar. Kanalıma, vloguma xoş gəlmisiniz. Hər biriniz yenə bir gündəlik vlogla qarşınızdayam. Bu gün də bol-bol işimiz var. Eee, bura göstərim sizə. Demə buralar təmizlənəcək. Gecə imsakda e, yediğimiz yeməklər falan filan, nə varsa hamısı e, qoydum ki, səhər yuyaram. Üsün. Bir də burada vəziyyət qarışıqdır. E, burada buğda var, bayram üçün bunları qeşe-qeşe, yuyaq, sərək, qurusun. E, qoz var, onlar çəkilməlidir. E, bu ortalıq bərbatlıqdadır. Bir sıra bir sıra işlər var. Nəysə, çox uzun səhnədən başlayıq işləməyə. bizdə keçək bura. Deməli belə buraları toparlayaq. Tez hətta biraz yaxına yerləşdirim. Ondan sonra nə edəcəm? Bu da ozlar var, onları çəkim. Nəysə. Başlayaq bunları da bacardığımız qədər. Deyək gedim. I'm Bilir, qızlar, biraz dincələm dedim, yoruldum. Eee, burada blintik hazırlayacam. Deməli, e, istifadə edəcəyim məhsullar deyim əvvəlcədən. Yorulmuşam, səsim biraz zəif gələ bilər. Çünki iş görəndə bir az da oruç olduğum üçün daha tez yoruluram. Ə e, deməli 2 stəkan un. Bu blini məntesiz sevir eləyirəm, amma bu blinciq xəmiridir. Təbii ki, fərqi olaraq şirni şirniisi olmayacaq. 2 e, stəkan un tökəcəm. Ondan sonra ona bir çay qaşığı duz, bir çay qaşığı e, pesok, çay qaşığı duzu bir az çay qaşığının nəbil yarısına qədər tökəcəm. Ondan sonra onu unla qarışdırıb iki stəkanda suyu tökürəm. Onu da tam həll eləyəndən sonra bir az yarım stəkan qaynar su tökəcəm. Onu da həll eləyəndən sonra iki yumurta və 3 xörək qaşığı bu duru yağdan tökürəm. Tam bundan da xəmir hazır olur. İndi onu eləyəcəm, amma onu eliyəcəyim tavanı onu eliyib gözlədəcəm, sonra qabqazağı yuyub buranı yığışdıraram, yəqin Ə indi onu ə, iftara da çox az qaldı. Mən bu tavada eləyirəm blintx xəmirini. Bu tavada da içliyi bu dəqiqə hal-hazırda həll olur. Ona görə də gözləyirəm ki, içlik həll olsun, e, içlik tam bişsin, qızarsın. Qovurulsun. Bu qabı götürüm, yuyum, yenidən xəmir üçün eləyim. E, düşünürdüm ki, oruc oruc yəni ezan oxunana qədər eləyərəm ə, yəni elə bunu da yeyirəm orucumda. Yəni 1-2 loxma yeyirəm, sonra qalan işimi görəm çünki evlər bərbad gündə toz soranmaq lazımdır. Ə, bu video da görünmür amma hər yer yəni istifadə etdiyim hər şey tökülüb bir də ki bura çox narahatdır. Bir şey oradan gətirəm, bir şey burdan. Birdən mən iş görəndə gərək hər şeydən sonra əlimi yuyuram, hər şeydən sonra stolu yuyuram, dəsmalı yuyuram. O, o məni yorur. Qabları yuyuyuq, ondan sonra qabları bura yığıram, bura solur. Yenidən buranı sil, sonra buraları sil məni yorur. Yəni bir dəfə bu blinçiki heç nə belə baxanda nə pişim. Bir gün blinçik bişirdim, deyirsən, amma mən bu blinçiki bişirmək üçün yəni milyon dəfə get-gəl, get-gəl, onu yub, bunu yoruluram, belə deyim. Çünki e, belə baxanda mətbəxdə hər şey var, fikirləşəndə ki, yəni şkafdır da, yəni odur, budur. Amma mətbəx funksional deyil. Mətbəx çox yorucudur, komfortlu deyil. Amma normal belə mətbəx olsa, hər şeyini burada eləyirsən, sonra da silirsən moykağın içinə. Axırda da moykandı yuyursan rahat olur. Amma belə çox rahat olur, bir də ki bura bura çox narahattır. O adamı yorur. Ona görə yoruluram, yoxsa yorulmaram. Belə komfort nə olsa, gündə hələ daha-daha artıq işlərdə görmək olar. Birazdan əzan oxunacaq, günəş yavaş-yavaş gedir. Mən də biraz dayanım. Gözlüğüm, paltarım da sərdim bu arada. Mən də gözlüğüm Deməli içlik bişənə qədər mən xəmirə hazır qoyum. Bir də güyacağım yenə, yenə deyirəm, qabqacaq çıxacaq onları eləyim. Südüm də burada soyub artıq. Duzunu falan tökdüm bunun. Yəcünə qalıb qovrulmağa Bir də ki bunun yarısı qədərini biraz götürəcəm. Az öncə gördüz qoz götürdüm. Biraz fındıq götürdüm, biraz qoz götürdüm. Fındıqları paxlavanın üstünə düzmək üçün götürdüm. Qozu da kiçaxla doğrayacam. Bundan azına bir belə də olsa götürüb qozla qata qatacam və onun mən buzdığımda içli köftənin xəbəri var. Hazırlıq qoymuşam. O içli köftənin xəmirini açıb onları köftə şəklində eləyib qızardacam bayramda. Bayram axır çarşambada. Yəni həmişə onu mən daimi izləyirəm, baxıbsa onu eləyirəm və onu eləmək çətin olur. Bu dəfə asan yolunu öyrəmişəm. Belə şəkər bura formasında yayıb içliyi içinə qoyub sonra üstünə də bir dənə də qat yayıb qıraqlarını belə yəni formasına önəm vermirlər də belə düzün deyim, belə deyim. Yəni şəkər bura formasında belə. O daha praktik olacaq mənim üçün. Həm də bu dəfə də elə yoxluyum, görüm açılmırsa elə bir dəfəlik o forma ilə eləyim. Çünki o yumuru yumuru aç, onun içini aç. Yəni o çox uzun çəkir də. Yəni zərgər işi işidir. Neyis, danışıqsa da yoruluram, gedim mən işimi görüm. Yeah. 2020. Bilinciklərimi hazırladım. 1, 3, 4 dənəsini belə qızartdım, qalanını soyuducuya yerləşdirdim. Burada buğdamız hər dem buğdam demək olar ki, quruyub. Biraz da bu gecə də belə full qurusun. Qabqacaqlarımı yudum, amma evi hələ təmizləməmişəm. Çox yorulmuşam əslində. Çox-çox <laughs> yorulmuşam mm, və Hələ ki ev tozsoramamalıyam, hər yer bərbaddır. Görürsüz buranı? Bunlar qarışqalardır. Oradan da hər yerdən çıxırlar. Keçən dəfə mən yazmışdım yuvasını. E, mən yuvasını bilmirəm, qızlar. Yuvası harda gəldi, ordadır. Yəni yox, konkret bir yuvası yoxdur. E, İndi bunları buranı süpürəndən sonra yenə meydan açırlar. Fərqi öyləmir. Və isə Bugün burada vlogo sonlandırıram. Hələ mən axşam yeməyi hazırlamamışam, bir də ev təmizləməmişəm. Bunları eləyəcəm, amma bunları vlogsuz eləyəcəm. Zaten bu bunları bişirməyi də vlogsuz elədim, çünki telefonumun zaryatkasına görə e, belə. İndi də sabah görüşərik.